Əqrəb bürcü 14-dən 20-sinə həftəlik bürcümüz. Demək, Əqrəb bürcü bu həftə şansınız çox olacaq. Kimlərlə dərdinizi bölüşəcəksiniz. Söhbətiniz, niyyətiniz çıxır. Niyyətiniz çox təmizdir. Bəziləri siz danışdıqca niyyətinizi tam anlaya bilmir. Yəni düz sizə anlaya bilmir bəzilərindən qırılmışsınız. Yəni bəzilər də sizdən, e, yəni qıbətinizə çox qırıblar. Yəni danızca dedikodlar çoxdur. Bəziləri özlərini sizdən qırılmış kimi göstərənlər var burda. E, çoxuna siz dəstək olursunuz. Sizə də dəstək olanlar var. Sizdən bu həftə ola bilər kimsə borc istəyəcək. E, yəni biraz e, e, yaxşı necə insandır. Yəni nəfsli bir insan ola bilər ə kiminsə yəni öz problemini bölə bilirsən. Çalışqan Əqrəb bürcü öz sirrinizi hamıya danışmayın. Öz sirrinizi danışdıqca sizə dedikodlar çox olur sizə qarşı. Düzdür, sirrinizi saxlaya bilərsiniz, lakin hər dən ürəyiniz o qədər açılır ki, öz dərdinizi, sirrinizi başqaları ilə bölə, böləndən sonra dedikodlar çox olur. Bəzi göz yaşlarınızı keçirib Əqrəb bürcü bəzilərinizdə. Bəziləriniz depressiyalardan çıxmısınız. Yəni o qədər əsəb sistem pozğunluğu olub ki, depressiyalar keçirmisiniz. Yəni bu depressiyalardan qurtaranlar olub. Bu həftə biraz ehtiyatlı olun. Yəni evdə anlaşılmazlıq, bir-birə eşitməməzlik ola bilər. Yəni biraz fikir verin, səbriniz olsun. İçinizdə bir qorxu, bir sir var. Elə bir daşıyırsınız onu. Elə bir açmaq, aça bilmirsiz. Heç kimlə bölüşə bilmirsiniz. Tək öz gəlbinizlə bölüşürsüz bunu. Bəzi narahatlıqlar var, bəzi problemlər var həyatınızda. Diqqətli olun. Ə, yəni toy nişan ola bilən ə, olacaq bu həftə. Yəni dəvət də ola bilər sizə və ya kiminsə evində nişanmı, yəni belə bir ə, toy nişanları çıxır. Bax kimsə qırağda durub, Əqrəb bürcü sizə ə, pis, yəni pis niyyətli olan bir insandır. Həmişə istir ki, siz yəni enəsiniz. Yəni qaxmıyasız. Sizin, yəni ucalara qaxmıyasız. Yaxşı gününüz olmasın. Maddi, mənəvi cəhətiniz yaxşı olmasın. Yəni pislik arzulayan kimsə var sizə qarşı. Çalışın, evi bax, yenə deyirəm ki, evi sirkəli su난 eliyin. Özünüz maşallah bilirsiniz, YouTube açırsınız, hər şey bütün duaları görürsüz. Qəşəng şey, gözəl duaları evinizdə oxutdurun. Yəni ayətü kürsini tez-tez oxuya bilirsizsə özünüz oxuyun, bir 7 dəfə oxuyun evdə. Yəni üzərikmi, çörəy yotu, ə, belə yandırın ki in tutsusun evə verim. Çünki özünüz insan özü özünün yolunu Allahın Rəbbinin köməyi ilə yollarını açıa bilər. Çünki bəzi yolu bağlanan Əqrəb bürclərin var, narahatçılıqları var, darıxırlar, sıxıntıları, pul tərəfdən, maddi tərəfdən, mənəvi tərəfdən də istirab çəkənlər var. İnşallah sizdə 5-ci gündən sonra işləyən Əqrəb bürclərinə yol açıqlığı var burda əqrəb bürcləri. Elə bir bir təhlükəyə düşən kimi, elə bir ilahi qüvvədən sizi bir qüvvə sizə kömək eləyir, kömək qutarır. Bəlkə də qəlbinizin saflığındandır mərbəbbim sizin qurban olduğum hər tərəfi sizi qoruyur. Bu da müdaxilələr var sizə qarşı. Yəni hər işinizə elə bir ki, həyatınıza girənlər var ki, maraqlanırlar. E, Neynədir, hara getdi, hardan gəldi, nə ilə məşğuldur. E, Belə-belə pis-pis insanlar var bəzi ətrafında. Çalışkənən o ətrafından o cür dedikodu edənlərdən biraz kənar olasız. Yəni öz məsləhətinizdir, amma yenə də baxıb mən sizə deyirəm bilmirəm bəziləriniz burada bir əldən pul gəlir, bir əldən gedir. Bəzilərinizdə Əqrəb bürcü 6 ilmi, 8 ildir ki, çətinliklər olmuş, çətinliklərə dözmüş. İndi indi yavaş-yavaş babatlığa doğru yavaş-yavaş zamanla gələ-gələ çıxmısınız. İndi söz-söhbət evində olmuş. Hətta ə, ayrılğa doğru gələn əqrəb bürcülərimdə e, yəni biraz e, səbirsizliklər olub, artıq dözümsüzlüklər olub. O da sizə üçüncü şəxsin ailənizə maneçilikləri olub vaxtı. Yəni biraz e, səbirli olun, e, biraz dözümlü olun. Zikr edin, çalışın tez-tez, yenə dedim, dualar oxuyun, zikrliyin bəli burda iki yerdə bir əqrəb bürcün bəzilərinə yəni şamil de yenə deyirəm hamınıza yox bəzilərinizə burda ödənmələr var iki yerə elə bir ola bilər banka və ya evə görəmi nə isə bir ödənmələr çıxdı burada inşallah o ödənmələri zamanla bitirə biləcəksiniz yəni Allah tərəfindən yollar açılacaq ruzü bərəkət gələcək iş xəbərləri gələcək burada bəziləriniz elə bir ki Bəziləriniz iki nəfər baxıb durub, nə isə danışır burada. Danışırsız elə bir ki, əqrəb bürcüləri. Bəziləriniz iki il olar ki, yəni həyatınızdan silmisiniz qarşınızdakını. Yəni heç düşünmək belə istəmirsiniz o insanlar haqqında. Mənəvi mənəvi və maddi tərəfdən bu həftəlik inşallah yaxşı gələcək sizə. Bu həftə yaxşı uğurlar gətirəcək. Xırda-xırda bilmirəm salonu olan, bilmirəm xırda bir belə balaca bir yeri olan, pul gərilə gələn, yəni yer var, ordan yəni ruzlar olacaq inşallah. Xırda-xırda ruzlar yol açılığı olacaq. Ortak iş quranlar üçün inşallah biraz da irəliyə doğru bu həftə gedəcək, yeniliklər olacaq, başqa yerdən də əqrəb bürclərində ortaqlıqla söhbətlər aparacaq. Övlad tərəfdən sevinç olacaq inşallah. Bu həftə gözəl gəlir əqrəb bürcləri, amma şanslı gəlir, şansınız gəlir. Yəni biraz da ehtiyatlı olun ki, bəzi insanlar sizi güdür, bəziləri nə maraqlanır sizin işlərinizlə, bəxtəvərçilik verənlər var burada. Yəni halal zəhmət qazanırsınız, görürsüz ki, zəhmətinizlə maraqlananlar var. İnşallah Allah həftələrinizi xeyriyə açsın. Gələn il, ə, həftələriniz də uğurlu olsun inşallah.